Hər vaxtınız xeyirli olsun, əziz izləyicilərimiz. Bugün sizlərə Mərdəkan qəsəbəsində daimi yaşamaq üçün yararlı olan evi təqdim etmək istəyirəm. Torpaq sahəsi 3.3 sotdur, evin sahəsi isə 140 kvadrat metrdir. Həyətində filtrli hovuz, mangal, sanitar qovşağı, su anbarı və avtomobil üçün üstü örtülü yer var. Ev 4 otaqdan ibarətdir. 1 qonaq otağı, 3 yataq otağı, 2 sanitar qovşağı və mətbəxi var. Evin istilik sistemi kombidir. Qaz, su və işıq xətləri çəkilib. Həyətində ayrıca çirkab sular üçün anbar var. Yolu asfalt örtüklüdür, əsas yoldan 300 metr məsafədə yerləşir. Sənədi çıxarışdır.